Liderlerin Praga səfəri çərçivəsində çox mühüm görüşləri keçirildi. Azərbaycan Prezidenti İlham Əliyev, Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel, Fransa Prezidenti Macron, Ermənistanın baş naziri Nikol Paşinyan arasında keçirilən dört tərəfli görüş maraqlı məqamlarla yadda qaldı. İki hissədən ibarət olmaqla 5 saatdan artıq davam edən görüş Bakının maraqlarına uyğun oldu. Azərbaycan Prezidenti İlham Əliyev yerli televiziyalara verdiyi müsahibədə bölgədəki ermənilərin gələcək taliyi ilə bağlı məsələyə toxundu. Bütün dünya ictimaiyyəti açıq dərk edir ki, Qarabağ Azərbaycan. Bunu biz hər dəfə deyirdik, işğal dövründə, müharibə dövründə, müharibədən sonra bugün dünya birliyi bu həqiqəti artıq nəinki dərk edir, həm də bunu tələffüz edir. Qarabağda yaşayan ermənilər, mən bunu dünən Ağdamda demişəm, bizim vətəndaşlarımızdır və onların taleyini, onların gələcək həyatını biz hər hansı bir ölkə ilə müzakirə etmək fikrində deyilik. O cümlədən Ermənistanla. Bu bizim daxili işimizdir. Və Azərbaycan vətəndaşları hansı hüquqlara malikdirlərsə, ermənilər də o hüquqlara malik olacaq. Azərbaycanın dövlət başçısının apardığı siyasət nəticəsində dünya gücləri tarixi zəfərimizin reallıqlarını qəbul edir və fəaliyyətlərini bu istiqamətdə qurmaq istəklərini nümayiş etdirirlər. Həmçinin rəsmi Bakı sülh müqaviləsini təklif etdiyi andan onun uzun müddət masa üzərində qalmayacağını dəfələrlə bəyan edib. Cənab Prezident Ağdamda tövbədə dağıdılmış o məkanda o tribunadan söylədi ki, xalqımızın yaralarına, ağrılarına baxmayaraq biz yenə də sülh mövqeyini irəli sürdük. Aslında həqiqətən də Azərbaycan bugün regiona sülhü ixrac etmək istəyir və hətta Rusiya-Ukrayna savaşının nəticələrinin başa çatmasında da bizim bu savaşı ədalətlə yekunlaşdırmağımız önəmli rol oynaya bilər. Ona görə də ən həllici məsələ nə olacaqdır? Sülh müqaviləsi harada imzalansın? Bu çox vacib bir məsələdir. Paşinyan xalqını bu proseslərə xeyli dərəcədə hazırlayıb. İndi Vardanyanı da gətirib orada bir şərti dırnaqarası nazir təyin ediblər. Azərbaycan lideri də bəyan etdi ki, biz necə danışarıq, kimlərlə, hansı formada, onu özümüz bilərik. Burada üçüncü ölkənin rolundan bəhs olunmur. Vardanyan və qeyriləri də o milyardlarını doğrudan Qarabağın quruculuğuna xərcləmək istəyirsə, həqiqətən, daha doğrusu Xankəndi və ətraf ərazilərini, Azərbaycanın konstitusiyasını qəbul etməsi, vətəndaşlığını tanıması, qanunlarına tabi olması, ərazi bütövlüyünə hörmətlə yanaşması, hər hansı cinayətlərdə rolu olmaması şəraitində bu mümkün ola bilər. Amma bu əsla Azərbaycanın Qarabağ üzərində daxil hələ sülh müqaviləsinin imzalanması məsələni başa çatdırmır. Dövlət başçısının Praqa səfərindən bir gün əvvəl Ağdamda keçirilən Milli Şəhərsalma Forumunda çıxışı zamanı Qarabağda yaşayan erməni əhalinin gələcək taleyi ilə bağlı səsləndirdiyi fikirlər görünür, bölgədəki erməni kartından istifadə etmək istəyən, sülh gündəliyinin istiqamətini dəyişməkdə maraqlı olan beynəlxalq oyunçulara tutarlı cavab oldu. Və bəzi qüvvələrin planını pozdu. Onlar çalışırdılar, cəhd edirdilər ki, veriləcək bəyanatlarda, hər hansı bir sənədlərdə Azərbaycan əleyhinə də müəyyən momentlər olsun. Daha artıq dərəcədə qeyd olunan o qlobal dairələrin Qafqazlarda siyasi status, siyasi səlahiyyət almasına xidmət edən məsələlərdir. Praqada keçirilən danışıqlar sülh prosesini zərbə vurmaq, onu meydandan çıxarmağa yaramadı. Hər halda qlobal güclər, hələ ki Azərbaycanın güclü olduğuna rəğmən, Ermənistanı bu dönəmdə qoruyaraq yekunlu bir aqla bitirilməsini istəyirlər. Nəticələr isə göstərdi ki, dövlət başçısı İlham Əliyev növbəti dəfə xalqımızın milli maraqlarına uyğun, müstəqil siyasət yürüdərək qətiyyətli və prinsipial mövqe nümayiş etdirdi. Azərbaycanın ədalətli mövqeyini bir daha onların diqqətinə çatdırdı. Qeyd edək ki, Praqada Avropa Siyasi Birliyi zirvəsi çərçivəsində keçirilən görüşlər Azərbaycan-Ermənistan sülh gündəliyi istiqamətində atılan intensiv addımlardan biridir.